Əziz dinləyicilərimiz, sizləri salamlayıram. Bugün şəhidlərimizin anım günüdür. Allahdan onlara rəhmət diləyirəm. Ruhları şad olsun. Həm şəhidlərimizin, həm şəhidlərimizin qanı hesabına, qazilərimizin təbii ki, zəhməti, böyük zəhməti hesabına, başda Ali Baş Komandanımız, Prezidentimiz İlham Əliyev cənablarına təşəkkür edirəm. Xalqımız adından, həmvətənlərim adından, həmçinin böyük qələbə münasibətindən hər birinizi təbrik edirəm. Bugünkü mövzumuza keçək. Soğuk havalarda dəri quruluğu problemlərindən sizlərlə danışacağım. Bildiyiniz kimi, bütün dünyada hökm sürən COVID virusu bizim ölkəmizdə də olmaqdadır. Təbii ki, bütün ölkələrdə yayılıbdır bu virus. Hər kəs bunu bilir. Virusdan qorunma yollarından biri də əllərin gigiyenası, mütləq buna riayət olunmasıdır. Bayırdan gəldiyimizdə müəyyən deyə, insanların toplum çox olduğu şəraitlərdə olduqdan sonra bir deyə, məkana daxil olduğumuzda evə, iş yerində mütləq şəkildə əllərin yuyulması tövsiyə olunur. Həmçinin ağız boşluğunun yaxalanmağı, burunun tövsiyə olunur ki, bu virusdan yoluxmanın qarşısını almaq məqsədindən, bir profilaktik məqsədindən. Öncədən çox vurulurdu, düzdür. Əlləri ilıq suyla, sabunla iki dəfə yumaq. Haradasa bir 2-3 dəqiqə müddətinə əllərin yumağı tövsiyə olunur. Amma burada bu yeni qaydaya əməl etdikdə ortaya belə bir dəri problemi çıxır, dəri quruluğu yaranır. Mən sizə dəri quruluğundan profilaktik bir tövsiyələr verəcəm. Öncə izah edim, niyə dəri quruluğu yaranır. Bildiyimiz kimi ovucda və ayaq altı, pəncə altından başqa dərinin bütün bölgələrində piy bəzləri mövcuddur ki, mütəmadi olaraq piy bəzlərindən yağlar ifraz olunur və biz onu çox da görmürük, fərqinə varmırıq, amma daima dərini yağlandırır və elastikliyini təmin edir. Çünki bütün dəri örtüyümüz demək olar ki, hərəkətdədir və mütləq şəkildə dəri örtüyünün elastik olmağı vacibdir. Amma isti suyla əlimizi yuduqda bu yağlanmanı, təbii yağlanmanı biz tamamilə dəf edirik, yox edirik. Bu baxımdan da dəri tam yağsız qalır, quruyur, nəticədə elastikliyini itirir və ortaya xırda deməli mikroçatlar, qabıqlamalar kimi problemlər ortaya çıxır. Özəlliklə də qış aylarında, ümumiyyətcə hər zaman mənə qış aylarında daha çox bu problemlə müraciət edən pasientlər olur. Əllərinə hava soğuqdur deyə isti su xoş gəlir, əllərini isti su ilə yuyurlar, deyək ki, evdar xanımlar mətbəxtdə qabların yuyulmasında müəyyən bir iş görürkən isti sudan daha çox istifadə edirlər. Bu halda dediyim kimi, bəli, yuyucu vasitələrin özü də dərinin yağlılığını aparır və üstəlik də su daha isti olursa yağlılıq tamamən itir. Ona görə də dəri qurumağa başlayır və bu sıra problemlər meydana çıxır. Bir dermatoloq olaraq tövsiyəm nədir? Təbii ki, bu gigiyena koronadan qorunma qaydalarına əməl etmək mütləqdir. Çünki bu günlər, son həftələr bizim ölkəmizdə daha sürətlə yayılmağa başlayıbdır. Demək olar ki, ikinci dalğaya keçir, yəni yayılma sürətinə. Ona görə də gigiyenik qaydalara əməl etmənizi, mütləq əməl etmənizi vacib sayıram. Amma müəyyən qədər qaydalara biraz belə əməl edək ki, əlimizi yuduğumuz su həddən artıq isti olmasın. Cüzi ilıq olarsa və əlimiz üşümürsə, bədən temperaturuna uyğun temperaturu seçib, bu temperaturda su ilə əllərinizi yumağı tövsiyə edirəm. Lazım oldu, olmadı, hər 5-3 dəqiqədən bir əli sabunla yumaq və bir qrup insanlar görürəm ki, daha çox bir fobiyası var deyək bir virusa qarşı. Hər bir dəqiqədən bir əllərini spirtləyir. Spirt də dezinfeksiya edici vasitə kimi COVID-in profilaktikasında məsləhət görürük. Amma bunu da, necə deyərlər, məhdud şəkildə, limitində istifadə etmək lazımdır. Hər bir dəqiqədən, iki dəqiqədən bir, elə bir, yəni bir yana toxundu, toxunmadı əlləri spirtləmək, o da tövsiyə olunmur. Çünki bildiyimiz kimi spirt məhlulu da, etil spirtinin özü də piyləri parçalayır, lordilədisi çürüdür və nəticə itibarilə dəri yağsız qalır və bu halda da dəri quruluğuna səbəb ola bilir.
müəyyən bir qrup insanlar var ki, biz metabolizm deyirik, maddələr mübadiləsi deyilən bir proses var. Yəni, bizim yediyimiz bütün qida məhsullarını, qəbul elədiyimiz mayeləri, orqanizmdə müəyyən çevrilmələr gedir. Maddələr mübadiləsi nəticəsində qəbul etdiyimiz qidalar çevrilməyə məruz qalır. Müəyyən bioloji reaksiyalar gedir və nəticə itibarilə hüceyrələrə, toxumalara lazım olan maddələrə çevrilir ki, bu halda sürətlə qana sorulur və bu qan vasitəsilə toxumalara paylanır. Qəbul etdiyimiz qidaların tərkibində həmçinin vitaminlər, minerallar və digər faydalı maddələr. Müəyyən qrup insanlar var ki, maddələr mübadiləsi orqanizmdə normal getmir. Burada vitamin D çatmamazlığı da səbəb ola bilir. Yəni bu halda bağırsaqlardan sorulma prosesi normal getmir və bu halda istənilən orqanizmdə avitaminoz dediyimiz, yəni vitamin çatmamazlığı kimi problemlər yarana bilir. Təbii ki, əgər vitamin çatmırsa da toxumalara lazımi miqdarda qida ilə qəbul etdiyimiz vitaminlər, minerallar çatmadığı halda avitaminozlar inkişaf eləyə bilir. Məsəl üçün, bir kobud bir misal çəkim. Deyək ki, indi müəyyən bir toxumalara lazım olan vitamin A-nı hamımız tanıyırıq. Vitamin A insanların çoxuna bəllidir. Yer kökündə, yumurtanın sarısında, qaraciyərdə, kərə yağında zəngindir vitamin A. Amma bu qida maddələrinin tərkibində vitamin A karotin şəklindədir, karotin maddəsidir. Biz onu yedikdə mədə-bağırsaq sistemində müəyyən çevrilmələrə, parçalanmalara məruz qalır və son məhsul etibarilə çevrilir vitamin A şəklini alır. Vitamin A retinol asetat, retinol palmitat kimi deyək dərman maddəsinə biz qəbul edirik. Bu qida vasitəsilə aldığımız karotin vitamin A-ya çevrildikdə artıq bu halda onu hüceyrələr asanlıqla mənimsəyə bilir və lazımı toxumalara daşınır. Əgər maddələr mübadiləsi çevrilmələri normal düzgün getmirsə, metabolizm pozğunluğu varsa, bu halda təbii ki, bu karotin vitamin A-ya çevrilə bilməyəcək. Çevrilmədiyi halda da təbii ki, necə qidanı qəbul eləmiş, elə də orqanizmdən xaric olur və nəticə etibarilə avitaminoz yaranmış olur. Mən bir misal, sadəcə vitamin A-nı misal gətirdim. Biz qida maddələrinin içində, qida məhsullarının içində dediyim kimi bütün qidalı maddələri alırıq da, tək vitaminlər deyil, həmçinin də mineral maddələr olsun, tərəvəzlərdə, göy-göyərtədə. Deyək, məsələn, saçdır, dırnaqdır, tökülmə səbəbləri nədən olur? Dəmir çatmamazlığından ola bilir, hemoqlobinin aşağı olmağını. Yəni, mən bütün maddələri indi burada tibbi dillə çalışıram, çox danışmayayım ki, hər kəsə aydın olsun fikrim. Yəni, dəmir çatmamazlığı da olduqda, minerallar, sinkdir, selindir, yəni orqanizmə vacib lazım olan bu maddələrin də çatmamazlığından digər müəyyən dəri problemləri, dermatitlər, kseroz dediyimiz dəri quruluğu kimi dermatitlər ortaya çıxa bilir. Ona görə də indi mən dəriyə qulluğu, dərinin gigiyenasını necə etməyə mən sizə bir qısa izah verdim ki, yəni ki, bu dəri qurluğu alınmaması üçün yaranmaması səbəbindən necə suyun istiliyini tənzimləməlisiniz. Həmçinin də qidaya düzgün əməl etmək lazımdır, qidalanmaya. Vaxtında mən deyərdim ki, hər fəsildə Allahın bizə bəxş etdiyi tərəvəzlərdən, meyvələrdən faydalanmağımız mütləq vacibdir. Bu halda düzgün qidalanma olarsa, təbii ki, orqanizmin vitaminlərlə, minerallarla təchizatı ödənilir və bu halda dəri kimi bütün toxumalar, həmçinin gözlər, sinir sistemi, dırnaq, saç, yəni bu bütün orqanizm lazım olan hər orqan özünə lazım olan maddəni bizim qidalandırdığımız məhsullardan almış ola bilir. Sonra nə demək istəyirəm? Yəni, məsələn, deyək ki, qidalanma tərzimiz normal olmadıqda, götürək dəmir elementini. Dəmir elementi çatmadıqda insanlarda qan azlığı, anemiya dediyimiz xəstəlik yaranır və qan azlığı səbəbindən, dəmir çatmamazlığı səbəbindən saçlar tökülür, saçların ucu haçalanır, biz el arasında saç qıran adlandırdığımız bir patologiya yaranır. Həmçinin dırnaqlar laylanmağa başlayır, kövrəkləşir, qırılır, saçın kövrəkliyi, elastikliyi azaldığı səbəbindən kövrəlir, qırılır, ovulur, saçlar sürətlə tökülür
Bütün bunları nəzərə alıb, həmçinin də dərinin quruluğu, dediyim kimi A vitamini uzar səbəbini olub. Bütün bunları nəzərə alaraq ilk növbədə mən deyərdim ki, qidalanmanıza diqqət yetirməlisiniz. Düzgün qidalanma rasionu seçilməlidir. Həmçinin də mədə bağırsaq problemləriniz, şikayətləriniz olursa zamanında gastroenterologlara, mədə bağırsaq həkimlərinə müraciət etmənizi tövsiyə edirəm. Bir sualımız var, onu oxuyum. Həkim. Təşəkkür edirəm, Xaqani Həsənov, təşəkkür edirəm. Mən sizinlə canlı yayımdayam, əziz tamaşaçılar. Yəni, dəriyə aid nə suallarınız olarsa, mən cavablandıracağım sizə. İstəyirəm, bir qısa bu mövzudan kənara çıxaq. Bildiyimiz kimi, bugünkü gün ən qlobal problemimiz koronavirusuna bağlıdır. Çox xahiş edirəm həmvətənlərimdən. Qorunma üsullarını dəfələrlə televiziyada, sosial şəbəkələrdə paylaşılır, izah olunur. Mütləq şəkildə insanlardan məsafə saxlamamız tövsiyə olunur, sosial məsafə. 2 metr məsafə nəzərdə tutulur. Mən deyərdim, daha biraz uzaq məsafədən yaxınları, qohumları, tanışları küçədə rastlaşdığınızda sizdən rica edirəm, əl tutmayın, çox yaxın gəlməyin, uzaq məsafədən salamlaşın. Həmçinin mütləq şəkildə evdən bayıra çıxdığınızda ən vacib, önəmli qorunma üsulu maskalardan istifadə etməmizdir və mən çox rast oluram küçədə, ictimai nəqliyyatda maskadan düzgün istifadə olunmur. Hər kəs ağzını bağlayır, burun keçəcəyə açıq qalır. Yəni, nəfəs aldığımızda həm burundan, həm hava, ağızla hava kütləsini biz ciyərlərimizə çəkirik və xaric olunur. Ona görə də yəni, ağzımızı bağlayıb da burun açıq qalırsa, artıq bu maska deyək güvənin itirir, bu bir. İkincisi, çox təsadüf edirəm, mağazalarda çox rastıma keçir. Normal maskanı geyiniblər. Nəsə bir söz deyir, nə maskanın bayır tərəfindən, xarici səthindən tutur, yerinə qoyur, çəkir, yəni bu da yol verilməzdir. Anlasaq ki, biz nəfəs aldığımız zaman maskanın xarici səthindən hava filtr olunur, süzülür və biz ciyərlərimizə çəkirik. Təbii ki, əgər o məkanda viruslu xəstə ilə təmasda olmuşuqsa, o süzülən hava axını ilə ağzımıza geyindiyimiz maskanın xarici səthində virus toplanır və dəfələrlə ora toxunub da maskanı düzəltmək bu halda da maska öz güvənini itirir. Ona görə tövsiyəm odur ki, maskanızı düzəldirkən mütləq şəkildə əllərinizlə qulplarından, ipindən tutaraq maskanı düzəltməniz tövsiyə olunur. Qətiyyən ağzınıza geydiyiniz maskanın xarici səthinə toxunmayın. Mənim ən əsas tövsiyəm budur və mütləq şəkildə bayırdan gəldiyinizdə giyinik qaydalara düzgün əməl edin. İlk növbədə əllərinizi sabınla, ilıq su ilə, isti su ilə tövsiyə etmirəm, çünki bu halda çox əlləriniz quruyacaq. Həmçinin nəzərə alsaq ki, artıq havalar soyubdur, qış ayları başlayır və hava soğuq olduqda da ümumiyyətcə, bəyaz sadaladığım deyək, metabolizm problemi nəticəsində A vitaminozlu xəstələrdə onsuz da dəridə quruluqlar, quru dermatozlar yaranır və hava soyuq olduğu ərəfədə də müəyyən qədər periferiyada əl barmaqlarındakı damarlar daha çox kapilyarlara şaxələnir. Burada damarın mənfəzi kiçildiyi səbəbindən və soğuq havalarda da nisbətən damarlar yığıldığı üçün bura deyə əl dərisinə toxumalara qanın daşınmağı çətinləşir. Biraz da qanda deyək ki, A vitaminoz var insanda qidalanma problemlərindən, metabolizm səbəbindən toxumalara qanın daşınması və qanda da A vitaminozun olmağı bu səbəbdən də onsuz da dəri quruyur. Qabıqlamalar, mikroçatlar yaranır və üstəlik də mütəmadə əlimizi yumağa məcburuq korona səbəbindən. Ona görə quru dermatozlar inkişaf edir. Tövsiyəm nədir? Dediyim kimi qaydalara düzgün əməl edəsiniz ki, yəni həm koronadan qorunaq, həm də dərinin quruluğunu tam qurmağa qoymayaq və mütəmadə olaraq nəmləndirici kremlərdən, yumşaldıcı və əl kremləri ola bilər, adi vazelin ola bilər, tərkibində lanolin, vazelin olan belə əl kremləri istifadə etsəniz, dərinin yumşaqlığını qorumuş olacaqsınız. Həmçinin də dəri nəmləndirici satışda çox böyük seçim var. Yəni, dəri nəmləndirməsi üçün qış aylarında istifadəsini tövsiyə edirəm. Daha şaxtalı havalarda mənim tövsiyəm odur ki, əllərinizə isti əlcəklər geyinin. Bu da müəyyən qədər dərini qurumaqdan qoruyur. Həmçinin də ki, yumşaldıcı kremlərdən mütəmadə istifadə etmək tövsiyə olunur.
Biz canlı yayımdayıq, əziz izləyicilərimiz. Dəri, saç, dırnaq problemlərinə, dermatologiya aidinə sualınız varsa verə bilərsiniz. Mən sizə canlı suallarınızı cavablandıracağım. Təşəkkür edirəm bizi dinlədiyiniz üçün. Gələn canlı yayımlarda görüşənə dək. Sağ olun.